Dövlətimizin təhsil siyasəti nəticəsində Salyan rayon Peyk Kəntam Orta Məktəbi uğurlar qazanır. Məktəbdə 214 şagirdlə 20 pedagoji heyət məşğul olur. Ulu öndər Heydər Əliyev siyasətinin layiqli davamçısı Cənab Prezidentimiz İlham Əliyevin təhsilə göstərdiyi diqqət və qayğının nəticəsi olaraq belə bir möhtəşəm bina bizim istifadəmizə verilib. Kollektivimiz gəncdir. 20 müəllimin 11 nəfəri son 5-6 il müddətində Təhsil Nazirliyinin keçirdiyi imtahanla məktəbə təyin olunmuş müəllimlərdir. Müəllimlərin diaqnostik balı da yüksəkdir. Diaqnostik imtahanlarda müəllimlərin nəticələri xeyli yüksəkdir. Rayonda ən yüksək nəticə, biologiya fənni üzrə ən yüksək, yəni 56 bal bizim məktəbin müəllimi Hüseynov Salə Səlim qızı toplayıb. 2016-cı ildə Gədəbəy rayonunun Salyan rayon Peyk kəndinə təyinatla müəllimlərin işə qəbulu müsabiqəsi vasitəsilə gəlmişəm. Hal-hazırda 4 ildir ki, eyni zamanda bu kənddə fəaliyyət göstərirəm. Mən və mənlə bərabər 2 müəllimə də icra hakimiyyətinin, məktəb direktorunun təşəbbüsü ilə təşkil olunan evdə qalırıq. Dövlətimizin göstərdiyi qayğı sayəsində bugün bizə şamil edilən əlavə tədbirlərdən də faydalanırıq. Bunun üçün hər kəsə öz minnətdarlığımızı bildiririk. 2015-ci ildə istifadəyə verilən məktəbdə şagirdlərin təhsil alması üçün hər bir şərait yaradılıb. Elvin Qudratov, Səmil Şahlaroğlu, İlqar Vidadioğlu, Dünya TV, Salyan.